Allah'ın salavatına yad eləyək. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina Muhammedin ve ala. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve lanetullah ala adayihim ecmain min el an ila liqai yevmiddin. Nehmeduhu ve nesta'inuh. Rabbi şrah li sadri ve yessir li emri. Ve ehlul uqdatan min lisani yefkahu kavli. Sadaqallahu aliyyul azim. Allah Teala ibadet taatımızı kabul eylesin inşallah. Amin. Allah Teala bizi bu günün feyzinden bir nesip eylemesin inşallah. Amin. Allah Teala bizi İmam Hüseyin Aleyhisselam'ın ziyaretinden ve şefaatinden bir nesip eylemesin inşallah. Amin. Bizi bu ayin feyzini aparanlardan karar versin inşallah. Amin. Bizi bu əqidədə sabit qədəm eləsin inşallah. Dünya və axirətdə bizi Peyğəmbərin yanında üzü qara insanlardan qərar verməsin. Allah Teala nəslimizi, bədi nəslimizi bu yolda sabit qədəm eləsin inşallah. İslamın, müsəlmanların düşmənləri hansı məqamda var? Allah Teala tezliyicə məhvi nabud eləsin inşallah. Bəhsimizə başlamazdan əvvəl inşallah. Biz biraz söhbət eləyək, Roza xanımız gəlməlidir inşallah, gəlsə mən də söz verirəm, biraz az danışam, o da inşallah biraz Roza oxuya. Ondan sonra möminlər ihsan hazır eləyiblər və xahiş eləyiblər ki, qardaşlar, xanımlar, bacılar əyləşsinlər, ihsandan da istifadə eləsinlər inşallah. Allah Teala tamam ihsan eləyənlərin ihsanını qəbul eləsin inşallah. Bəhsimiz ki, bizim hər cümələr təklif barəsində idi, mövzumuz təklif idi. Keçən dəfə bir mərhələdə qaldıq elə, həm bugünkü günlə əlaqəlidir, həm İmam Hüseyin əleyhissalamla əlaqəlidir, həm də elə ümumi bəhsimizlə onun elə əlaqəsi vardı. Əvvəldə mən bir şeyə işarə eləmək istəyirəm, o da bu Məhərrəm ayında, Səfər ayında, Matəm günlərində bizim elə bil İmam Hüseyin əleyhissalama nisbət ehtiramımız, İmam Hüseyin əleyhissalama nisbət hörmətimiz, əqidəmiz və ona nisbət əməllərimiz tarix boyu biz İmam Hüseyin əleyhissalamı tanıyandan hamı buna şahiddir ki, olub və bizim ata-babalarımız bu yolda həddindən artıq əziyyət çəkiblər ki, biz heç o əziyyətlərin yüzdə birini də görməmişik və bu hüseyinçiliyi gətirib bizə çıxardı. Keçən bəhslərimizdə dedim ki, ön gecə mən danışanda da dedim ki, bizim vəzifəmiz var, xüsusən Hüseyin məktəbinin müqabilində. Mollanın özünə görə bir vəzifəsi var, gərək cəmaata irşad eləsin, cəmaata İmam Hüseyin əleyhissalam məktəbin başa salsın, önlərdə ərz elədi. Xüsusən əmr-i bir məruf günləridir, Məhərrəm ayında İmam Hüseyin əleyhissalama nisbət insanların qəlbiliyində bir istilik əmələ gələr. O da səbəb olar, cəmaat, insanlar möizəni tez qəbul eləsinlər, həq sözü tez qəbul eləsinlər. Ya belə deyək, həmişə qəbul eləyərdilər bu aylarda, bu günlərdə daha çox təsirli olar, daha çox əsər qoyar. Elə görürsən, biraz möizə, biraz məsələn zikri müsibət, bu şeylər üst-üstə yığışar, həmişə olduğundan necə o keçən dəfə də dedim, orucluq ayında, məsələn, Quran oxumağın neçə bərabər savabı var, bir dənə namazın neçə bərabər savabı var. İlə həmin bu möizə, həmin bu zikri müsibət Məhərrəm ayında xüsusi bir, demək olar ki, cəhətdə və xüsusi bir formada insana əsəri qaydar təsiri olar ki, insan biraz daha çox möizələnər və daha çox ibrətlənər və onun insanın gələcək əməllərində də təsiri olar. Ona görə də keçən dəfədə biz cümədə ərz elədik ki, bu məsələdə xüsusi bir dənə vəzifə ruhanilərin boynuna düşür ki, bunu mənim sizə danışmağımın elə əhəmiyyəti yoxdur. Çünki sizə mən ruhani nə vəzifəsi təyin eləyəndə öyrənmədir ki, siz ruhani deyirsiniz ki, deyəm ki, məsələn, sizə o mövzuda danışam. Amma elə bu miqdar ki, ruhanilər gərək bu günlərdə
elə həmişə gərək mövzuyu danışsınlar, günə uyğun danışsınlar, amma xüsusən də başqa günlərdəki də nələri nəzərə alırlar, kimləri nəzərə alırlar, kimin xoşuna gəlmədən ötürü danışırlar, kimin acığına danışırlar, amma o Məhərrəmdə elə gərək sırf İmam Hüseyn əleyhissalamı, xüsusən İmam Hüseyn əleyhissalamın məktəbin tanıtdırmaqda. Bir burada oturan, bu cəmiyyətdə oturan, söhbətə qulaq asan adam, bunun mənbərində iştirak edən adam, çöldə biri ondan sorursa, niyə sinə vurursunuz, niyə baş üzə vurursunuz, niyə ağlayırsınız, niyə belə edirsiniz, niyə siz elə 1400 ildə qara geyirsiniz, niyə Allahın evin qara bəzəyirsiniz Məhərrəmi gələndə, o cəmaat ki otururlar mənbərdə, bunlara neynəsinlər, cavab verə bilsinlər. Ən azı tərəfə də cavab verməyəndə, tərəf bunda şəkki şübhə yaradanda neynəsin? O şəkki şübhəyə də daxilən ona cavab olsun və onu rədd eləsin, rəf eləsin və şübhəyə düşməsin. Fikirləşməsin, ha, birdən doğrudan ki, məsələn, deyiblər mən bəqav, əbqav, təbakə və cəbəlləhəl cənnə kim İmam Hüseyin əleyhissalama ağlaya, ya ağlada, ya özünü ağlayanlara qoşa, ona behişt vacib olub. Bu, məsələn, rivayətin barəsində, bu sözün barəsində şəkkə düşməsin ki, doğrudan görəsən belədir, ya yox. Ki, bu qulaq asanlara, auditoriya bunu heç olmasa nə eləyə bilsin? Təhvil versin. Özü də bilirsiniz ki, bu günlər bu mövzuda sözlər çoxdur. Həmişə demişik bunu, həmişə də siz də deyirsiniz, siz də bilirsiniz bunu ki, düz 11 ay, 20 gün tamamən İmam Hüseyn əleyhissalamın düşmənləri var yoxların da xərc deyirlər bu yolda, bu 10 gün gəlir onun hamısını enir, batil elir, onları da müflis elir, hədəflərin sındırır. O həyasızlıq ki orada var, təzədən elə 10 gündən sonra başlayacaqlar yenə 11 ay, 20 gün yenə namüvəffəq olacaqlar ki, bu 1400 ildə bu cürədə, bu cürədə davam edəcəklər. Sadəcə onlar bizdən bəzi cəhətlərdə fərqlidirlər. Onlar batil də olsalar, batil yollarından belə asantlığa əl çəkmirlər. Biz həmişə əməllərimizdə güdürük, təmənnamız var. Ön gecə dedim, o ustadlardan biri danışır, deyirdi İmam Hüseyin məclisinə gələndə nə xəstəlik, nə dərd, nə kasıbçılıq, nə müşkül, nə problem. Düzdür, ümumi şəkildə bunların hamısını dua eləyirik. Məclisi, o məclis deyir ki, sən gələsən elə orada, deyəsən Allah, mənim xəstəm var, şəfa verəcəyəm. Allah onsuz dünən də istəsəydin, onu verəcəkdi. Hətta dedi ki, savab da istəməyən İmam Hüseyin əleyhissalamın məclisindən, əzadarlığından. Ki, o ərəbin də İmam Hüseyin əleyhissalama ziyarətnamı oxumağın ki, dedi göynləri, dedi ki, ya Hüseyin, təbkikə eyni liəzəməti musibətik. Gözüm sən ağlayır müsibətin çoxluğundan. Ki var deyəsə, ağlayıram günahlarım bağışlansın, ağlayıram müşkillərim alsın, nə bilim, ağlayıram dərdim çoxdur. Ona görə yox, sənin müsibətin o qədərdir ki, insan gözünün onun qarşısında tab gətirmək, qüdrəti, diyanmaq qüdrəti yoxdur, iqtidarı yoxdur. Ona görə səni yad eləyəndə nindirəm, mən ağlayıram. Ki, bunu böyük alimlərdən biri öyünləri hətta danışırdı ki, elə İmam Hüseynlə, məsələn, mən bir neçə dəfə demişəm bunu, möminlərdən danışırdı, deyirdi, bir cəbihə gedirdi, getdiyi bir böyük ariflərdən birinin yanına ki, bu bizə iki kəlmə söz desin, gedirik də, mümkündür şəhid olaq, mümkündür nəsə olaq, deyir, biz belə şövqlə gedirdik ki, elə də evdən çıxanda necə o bəzi adam Məkkəyə pul götürməmiş, hələ bir var pulu köçürdüm, bir var gedib, ziyarət edib gəlib, bir var pulu gedir yoldadır, bir var pulu köçürdüm, bir də var hələ pulu da köçürdüməyib, pul tapsa köçürdəcək, təmənnası budur ki, indən ona hacağa desinlər, hə? Var da belə də, indi siz belə də istəmirsiniz bu şeyləri mənlə qəbul eləyəsiniz, amma gedirsiniz, axırda özü gözünlə görürsünüz, sonra deyirsiniz ki, elə bu molla ev yıxıl, mən düz deyirmişi. Hə, bəzi adam da görsənə biraz qabağına gedər məsələnin. Qabağına gedər, hə, deyir, elə biz evdən çıxanda da elə bir-birimizə baxırdıq da şəhidlik əlamətin görürdük bir-birimizin üzündə. Əlbəttə bizim gözümüz onu göstərirdi, ha, deyir. Bizim gözümüz onu göstərirdi, elə. Hə, deyir, elə biz bu təmənnə ilə getdik, bu ağanın yanında bir ziyarət elədik, bir salam verdik, biz yanında çalışdık, duranda ki, ağa bizə bir kəlmə sözlə dedi ki, ümidim budur ki, inşallah məqsədiniz bu səfərdə şəhadət yox, Allah ola.
Ki bu mövzunu sizlə biz bir keçən illərdə hətta çox danışmışıq. Yəni hətta ola bilər ki, insanın məqsəd, yəni insanın şəhadət niyyəti də ilahi olmasın. Bəzən ola bilər ki, şəhadət ayrı şey olsun, Allah ayrı bir şey olsun. Ona görə deyir, bizə dedi ki, inşallah ümidim budur ki, məqsədiniz Allah olsun, şəhadət olmasın. Çünki Allah da mümkündür. Allah səni ölməyi istəyir, mümkündür qalmağı istəyir. Elə və minhum mən qəza nəhbəh və minhum mən yəntəzir. Allah Taala Quranda dostlarının barəsində danışanda deyir, onlardan bir heç fərq də qoymur. Deyir, onlardan bir dəstəsi var, minhum mən qəza nəhbəh məqsədinə yetişdi, şəhid oldu, şəhadət oldu və minhum mən yəntəzir. Bir dəstəsi də var, hələ intizardadır, gözləyirlər. Və heç də o ayədə şəhid olanıb gedənlə gözləyənin məqamının fərqini Allah Taala deməyib. Yəni deməyib ki, onlar ki şəhid oldu, çatdılar o məqama, onların məqamı o müntəzirlərdən, gözləyənlərdən, qalanlardan nədir? Artıqdır. Halbuki Həzrət Peyğəmbər özü dedi ki, qeybət dövründəki möminlərin biri siz səhabənin 50-sindən fəzilətlisiniz Allah. Fəzilətlidir Allahın yanında. O səhabədə, Ühüddə, Bədridə, Mövtədə, Xeybərdə, Xəndəydə, nə bilim, bunların hamısında iştirak eləmişdilər. Ayənin gəlib cəmaata çatmasında gecə-gündüz Peyğəmbərin yanında olmuşdular. Bir xurmanı iki yerə bölmüşdülər. Gecə yatmamışlar sübhə qədər, Quran əzbərləmişdilər. Ya eyyuhəl müzzəmmil qumil ləylə illə qəlilə, gecənin az miqdarında yat, qalan hissəsində otur nə ilə Quran əzbərlə. Serekopiya yox idi, çap maşını yox idi, heç ruska qələm var idi bəyim yazılar. Əzbərləməklə müsəlmanlar, bu Quranlar ki bizim evlərimizdə indi qalıb toz basıb, onu aylarla üzün açmırıq. Aylarla, halbuki elə oxuya da bilməsək, onun götürüb üzünün tozun silsək, açıb bir salavat zikr eləsək, Allah bizi tilavət edənlərdən yazar. Həmin bu Quranlar ki, müxtəlif çaplarda, suvenirli qablarda, nə bilim, bahalı-bahalı, indi biz bir-birimizə hətta ad günümüzdə ya bir münasib günlərdə hədiyyə verirəcə, o Quranları belə deyir ki, elə onu əzb yatmayıblar, gündüz gediblər, fəhləçilik eləyiblər, gecə də o istirahət əvəzinə gəliblər, oyaq qalıblar, əzbərləyiblər, gətirib bizə çatdırıblar. İndi biz hər çapdan biri varımızda heç açıb üzünə də baxmırıq. Hələ molladan danışıram, avamdan danışmıram. Məlum, bu çətinliklərlə əshab çəkiblər. Hətta mənə bir yerdə rast gəldi ki, deyir o mühacirlər ki, ənsar ki var idi Mədinədə yaşayırdı, evləri, eşikləri var idi, normal şəraitləri var idi. Mühacirlər ki Məkkədən hicrət elədilər, gəldilər, ev eşikləri qaldı orada, birini məsələn əkin əkmişdi, evlənmək istəyirdi, biri inək saxlamışdı, satıb evlənmək istəyirdi. Bunlar ki hamısı qaldı orada, gəldilər burada evlənə bilmirlər, nə şəraitləri yox idi, nə evləri yox idi, nə pulları yox idi. Və o elə daimi evlənməyin və yaxud deyək ki də məsələn gedib bir ibtidadan bir qız almağın xərcini çatdıra bilmirdilər. O ənsardan bəzi adamların ki 2 dənə, 3 dənə arvadı var idi, təlaq verirdi ki bunlar da evlənə bilsinlər. Təlaq verirdi ki bunlar da evlənə bilsinlər. Burasına qədər əshab bu dinin bizə gəlib çatmasında zəhmətləri olub, əziyyətləri olub, riayət eləyiblər məsələləri. Amma Həzrət Peyğəmbər buyurur ki, o qeybət dövründə olan nədən? Bir nəfər mömin ki, Peyğəmbər olmayacaq, yəni Peyğəmbər dünyasını dəyişəcək, imam da qeybətdə olacaq. Onlar elə qeybət, Allah qeybətdə, imam qeybətdə, Peyğəmbər qeybətdə. Bunların biz heç birini görməmişik ki, Allah görkəndir, imamı ki görməmişik, Peyğəmbər də dünyasını dəyişib. Baxın, bizim neçə dənə bağlantımız var bu günləri, hamısı qeybətə bağlantıdır. O Peyğəmbəri görmüşdü, ayı iki yerə böldü, ağacı iki yerə böldü, Qur'anı gətirdi, ondan sonra o boyda fəthilər elədi. Bu imamı görmüşdü, Məsihi gəlir, deyirdi, ya əli filan şey tap, mən sənə iman gətirəcəm, tapırdı. Ya Yahudi gəlib, deyirdi, bəni İsraildə mi də kitabə qalıb, löv qalıb, onu biz axtarırıq, tapa bilmürük. Ya əli, əli əleyhissalam çıxdı küfədən, bir dənə çıngıldan dağ var idi balaca, küləyə əmr elədi, küləy o çıngılları apardı, götürdü kitabəni verdi. Ya
o filmdə də görmüşsünüz, quyunu oradan suyu tapıb göstərir. Bunlar hamısı soruşurdular, görürdülər, bir dəst də heç nə soruşmamış, heç nə deməmiş, elə baxırdı bu insanın vücuduna, deyirdi bu insan ayrı insandır, bu insan başqa cürə bir insandır. Bu, adi insan deyil, bu formada bəzilərdən inirdi, iman gətirirdi, qəbul edirdi. Amma sən nə Peyğəmbəri görməsən, nə imamı görmüsən, Allah da ki, görkən döyür, insanın da məat da ki, heç kim görməyib, görənlər də qayıdıb gəlib burada xəbər verməyib. Bizim üsul dinimiz 5 dənədir, 4-ü. Biz üçün hətta bəzən məhsus da deyir, hiss olması da bir şey deyir. İndi deyək ki, məsələn, Allahın ədalətin, əgər o da özün qəbul edəndən sonra ədalətin hiss eləyər. Məsələn, bir ədli qaməti səmavatı və lərz bu cəhətdən hələ elə eləyə bilərik ədalətdə. 5 dənə üsul dinimiz var, 5-i də bizim üçün qeybi formadadır, qeybətdədir. Bizim gözlə görə bilmirik onu. Bir dənə o qeybdə olan Allahı hələ biz Həzrəti Adəmlə indiyə qədər istəyirik, başa salaq, çatdıraq, 124 min Peyğəmbər, filan, bəsməkən, materialist gəlib deyir, bu belə ola bilməz, atəşpərəst gəlib deyir, bu belə ola bilməz, nə bilim, zərdüş gəlib deyir, yox, belə, Allah tikan yaratmaz, Allah it yaratmaz, bunu yaradan, hərə bir şey gətirir, biz hələ bunların hamısının müqabilində dəlil gətiririk, görsən, qəbul elətdirmək olmur, bu yandan da gəlib hələ Peyğəmbər də görməyibsən, ona iman gətirəsən, o yandan da sonra gəlib imamı da görməmsən, ona iman gətirəsən heç, hələ iman gətirməyin, bu yana dursun, əqidən ola ki, diridir, qeybətdə yaşayır, özdə gələcək. Bu məsələlər elə biraz ağır məsələlərdir. Bu səbəb olur ki, bir dənə bugünkü cinin iman əhli 50 nəfər Bədr müharibəsində iştirak edənlərdən artıq savaba malik olsun ki, Həzrəti Peyğəmbərin birbaşa öz dilindən çıxan nədir? Sözdür. Bu cəmiyyətə gərək bir günləri o qeybətin, baxın, dürənləri axşam qardaşlarla biz danışırdıq, İmam Zaman ağa gələndə birinci işi Kərbəla məsələsini araşdırmaq olacaq. Birinci işi olacaq. Və Quranda da ayəmiz vardı. Keçən dəfələrdə də danışmışıq bunu. Ondan sonra özünüz də bilirsiniz, mümkündür bu söz təkrar olsun. Al Kərbəla səhnəsində bir neçə dəstə var idi, insan var idi, cin var idi, mələk var idi. Hamısı da gəlmişdi, Kərbəlada idi. Hamısı da İmam Hüseyn əleyhissalama kömək təklif elədi özü öz növbəsində. İmam Hüseyn əleyhissalam bunlara təşəkkür, qədirdanlıq və heç birinin köməyini eləmədi, qəbul eləmədi, istəmədi. Gəldi Kərbəla səhnəsində o bildiyiz məsələlər başladı. Məsələn, İmam Hüseyn əleyhissalamın yaxınları, dostları bir dənə şəhid oldular. Özü də o formada, o cürə faciəli surətdə ki, keçən dəfə də dedik və özünüz də yəqin heç olmasa bu məhərrəm günlərində gündə bir dəfə ziyarət aşuranı yəqin oxumuş olarsınız. Çünki ərəb dilində var, fars əlifbası ilə var, rus əlifbası ilə var, kiril əlifbası ilə var, latın əlifbası ilə var. Dəhi bir adamın bəhanəsi yoxdur bir günləri. Məsələn, bu ərəb dilindədir, mən oxuyamıram. Hətta tərcüməsi də var. Ki, görürsünüz ki, orada hətta bizim bəzi mötəbər mənbələrdə varımızdır ki, ki biz deyirik, məsələn, ziyarət-i aşıra İmam Baqir əleyhissalamın kəlamıdır, mötəbər rivayətlərdə varımızdır ki, ziyarət-i aşıra hədisi qudsidir, Allahın kəlamıdır. Allah İmam Baqir əleyhissalamın dili ilə onu çatdırıb bizə, Allah özü deyib ki, götürcünən gündə oxucunam Allahümməl-ən əvvələ zalimin zələmə həqqə Muhammedin və Ali Muhammed. Və axirə zalimin tabiin ləhu ələ zalik. Allahümməl ənil isabət əlləti cahədətil Hüseyin və şayiət və bayiət əlaqətli Allahümməl ənhum cəmiya. Allah lənət eləcən o adama ki, Peyğəmbər, Ali Peyğəmbərə neynədi? Zülm elədi, əvvələ zalimin zələmə. Birinci o zalim ki, ondan sonra da və axirə tabiin ləhu ələ zalik. Və axırıncı adam ki, o birinci zülm eləyənlərdə tabi oldu bu birinciyə.
Ona görə biz deyəndə imam zaman ki, gələcək o söhbətin üstünə inşallah qeybətdən qaydanda birinci Kərbəla məsələsinə baxacaq və İmam Hüseyin əleyhissalamın qisasını alacaq. Onda deyirlər, əşi, Yezid də öldü, İbn Ziyad də öldü, Ömər Səd öldü. Və bu tumu kəsilmişlər, lənətullah əleyhim, bir dənədilər, iki dənədilər ölüb qutaralar, elə nəsirləri davam edir. Nəsirləri davam edir. Və hədis də varımızda hətta bu barədə ki, axı kimin qisasını alacaq? Bugünkünü ilə onun nə əlaqəsi var? Deyir, iki dənə dəlil gətirirlər. Biri elə həmin budur ki, bunlar elə həmin fikirdədirlər bir gün, həmin zülmü deyilirlər, həmin işi də görürlər zəmanən Hüseynə qarşı. İkinci, bunlar Kərbəlada olsaydılar, deyilə yenə Yezidin komandasında olacaqlar. Burada o Kərbəlada olsaydılar da yenə ondan olacaqlar. Ömər Səhədin dəstəsində olacaqdılar. Məlum, o hədsi qüdsi olan Aşura ziyarəti də deyir ki, və ahirət tabiyin ləhu əla zalik. Allah lənət eləcənən o axırıncı, ən axırıncı adam ki var, tabi olacaq bu məsələdə həmin o əvvəlinci zülmün bir növrəsini qoyana, ona da lənət elə. Və Allahümme ləənil isabət əlləti cahədəti Hüseyin və şayiət və bayiət və tabiət əla qətli. Allah o dəstliyə lənət eləcənən ki, toplaşdılar, yığışdılar, əhd-i peyman bağladılar, gəldilər İmam Hüseyin əleyhissalamın qətlinə və o işi də neynədilər? Tamama yetirdilər. Allahümme ləənhum cəmi, Allah onların hamısına neynəcənən, lənət oxucunan. Sözün bu hədsi qüdsüdür deyirlər. Bu yandan da o müsibətin böyüklüyün keçən dəfədə dedim. Kilaf elə əvvəlində deyir və cəllət və əzumət müsibətikə fissəmavati ələ cəmi əhli səmavati və lərz. Ya Hüseyin, sənin müsibətin cəllət, yəni həddindən artıqdır. Əzumət, yəni həddindən böyükdür. Cəllət və əzumət, iki dənə eyni mənaya dəlalət edən sözü Allah Taala dal arbadal gətirib ki, bunun o nəyin bildirsin? Müsibətin böyüklüyün bildirsin ki, yer əhlinə və göl əhlinə nə oldu? Müsibət ağır gəldi. Müsibət böyük görükdü. Elə bir böyüklük ki, mələklər başladılar ahuzar eləməyə. O qədər ahuzar elədilər, ahuzar elədilər, göydə, yerdə bunlar o qədər şüvən saldılar. Həmin mələklər ki, bir vaxt Adəmi yaradanda Allah Taala Allaha etiraz edirdilər. Ki, niyə yaradırsan qan tökənləri? Niyə yaradırsan fəsad yaradanları? Allah dedi, inni ələmi mala tələmin. Mən bilənləri siz bilmirsiniz. İndi həmin mələklər Həzrəti Adəmin övladının qətlində Allaha bir növ etiraz edirlər. Belə deyək də, bir növ ahınalı edirlər. Pərvərdigarə, day buna da dözəcəsən. Səhərdən ki, Kərbəlada bu zülümlər baş verir, bu işlər davam edir, bu qətillər olur. Mələklər deyirlər, ha yavaş-yavaş, day gəldi Hüseyn əleyhissalam. Gedəndə o qətiləgaha, orada müsibət başladı göy aləmində. Allah, mələklər də dayanmadılar. Bizim dildə deyirlər, ovunmadılar. Axır Allah Taala onlara vədə verdi. Allah Taala axır onlara vədə verdi, onlar sakitləşdilər. Allah Taala nə vədəsi verdi onlara? Həmin bu ayənin vədəsini verdi onlara. Və mən qutilə məzlumən fəqəd cəalna li vəliyihi sultana. Mələklərə söz verdi ki, kim məzlum, tək Hüseyin yox ki, onun birinci misdaqı İmam Hüseyin əleyhissalamdır. Allah Taala İmam Hüseyin əleyhissalama xatir. İmam Hüseyin əleyhissalamın məzlumiyyətinə görə, o Kərbəla hadisəsindəki o zülmün böyüklüyünə görə mələklərə söz verdi ki, dedi, və mən qutilə məzlumən fəqəd cəalnə li vəliyhi sultanən. Sizə söz verirəm, hər kim məzlum ölsə, onun vəlisinə hakimiyyət verəcəm mən. Onun vərəsəsinə mən hakimiyyət verəcəm. Onun vərəsəsinə mən belə bir ixtiyar verəcəm, belə güc verəcəm ki, o məzlum ölənin qisasını neynəsin? Alsın. Ki, birinci misdaqı İmam Hüseyin əleyhissalamdır, vərəsəsi də İmam Zamandır.
ki, gəlib onun qisasını alacaq. Məlum, onun sayəsində də elə bütün o zülmünə dünyada yaşayıb ölənlər var, hamısının Allah-u Teala vərəsəsinə bir həddidə fürsət verəcək ki, ta o qiyamətə də hətta bu dünyada da icra eləsin. Dünyada da icra eləsin. O qiyamət yerində o heç onun hesabı ayrıdır. Dünyadan gedir bu söhbət. Ləqəd cəalna li vəliyyihi sultana var, ha? Onun vəlisi üçün sultanlıq verəcəm Allah buyurub. Onun mənası budur ki, ha? Qiyamətin günündə hər şey Peyğəmbərin, İmam Hüseyin əleyhissalamın əlində olacaq, bu cürə orada məsələlər belə olacaq. O yerində, o ona aiddir, dünyaya aiddir. Əsasən, biz Peyğəmbərin və Əli əleyhissalamın və xanım Zəhranın qiyamət bəhsində tərəhhümlərinə çox bizim demək olar ki, ümidimiz var. Düzdür, bir dənə onların təzəllümü qiyamətdə olacaq. Yəni, onlara olan zülümləri qiyamətdə aşkar eləyəcəklər. Və Allah rəhmət eləsin, Əllamə Məclisi Biharül Ənvarda təzəllümüz Fatimə Salamullah Əleyhanı bir neçə dənə səhifədə gətirib. Ki, xanım Zəhra necə təzəllüm eləyəcək, necə zülmü, ona olunan zülmü orada aşkar eləyəcək. Necə ona olunan zülm eləyənləri gətirib məhşərdə nə eləyəcək, hesab ayağına gətirdəcək. Bunlar hamısı var. Amma o ki, xanım Zəhranın adı Fatimədir, Fatimə sözünün də bir mənası fətəmət şiətəhə əninnar, üzü qara olsun bu şiənin. Mənası şiəsini oddan qoruyan, şiəsini cəhənnəmdən qoruyan bir mənası da budur. Və deyir, dəfələrlə bunu eşitmişsiniz ki, qəstim o deyir, ha, bəhsimizi davam edəcək. Ki, qiyamətin günündə xanım Zəhra gələcək, deyəcək, ya Rəsulallah, ya Rəsulallah, o ki, bir ömür ata demədi, ya Rəsulallah, dedi o dini vəzifəsin, o şəxsi vəzifədən, şəxsi meyillərdən üstün tutdu, deyəcək, ya Rəsulallah, biz gərək məhşər əhlinin hamısına şəfaət verək. Deyir, qızım, sənin əlində bir vasitən, bir əsasın, bir vəsilən var bu məhşər əhlinə şəfaət eləməkdən ötürü. Deyir, xanım Zəhra təbəssüm eləyər, deyər ki, ya Rəsulallah, kəfana yədanil məqtuətan. Ya Rəsulallah, ola iki dənə kəsik qol bizə bəs eləyər bu qiyamət üçün. O iki dənə kəsik ol, bizim qiyamətimizə, bizim şəfaətimizə bəs eləyər. Hələ İmam Hüseyni, İmam Həsəni, o birisiləri, İmam Həzrəti Peyğəmbərin öz işin, Əli Əleyhissalamın öz işin, xanım Zəhra hələ gətirmir ortalığa. Tək elə Əbəlfəzin kəsik qollarına deyir, kəfani, yədanil, kəfana, yədanil məqtuətan. O iki dənə kəsik qol nə eləyər? Bizə kifayət eləyər. Baxın, görün, sən və sənin kimi hansı məqamdadır və kimin məclisində oturursunuz, amma çox əfsus ki, axşamlar boş qoyuruq. Elə? Və bu yandan da bir dənə heç nəyi bilinməyən durub deyir ki, necə yəni məhərrəmlikdə, niyə toy eləmək olmaz, eləmək olar. Bayaq ki, deyirdim, ha, bu millətin keçmişi o çətinliklə də olsa neynəyib? Bu Məhərrəmin səfərin ehtiramını saxlayıb. Məhərrəmin səfərin ehtiramını saxlamağı bizə lazımdır. Biz özümüzün ehtiyacımız var ondan. Yoxsa Məhərrəmin sahibi yerində, Məhərrəmi dünyaya tanıtdıran, bu 10 gün yovmullah eləyən bu 10 günü inşallah, o yovmullah bəhsimiz var gələcək gecələrin birində inşallah. Bu günü yovmullah eləyən Hüseynin ehtiyacı yoxdur, o işin görüb, dünyaya da sözün deyib. Baxın, bizim indi dünya mətbuatından, filmindən, serialından hamısından xəbərimiz var da, baxmayaraq ki, bunlar bu qədər əksinə təbliğ edirlər, filmlərin, serialların qiymətləndirib,
tamaşası cəzb eləməkdən ötəri də görsən, yenə İmam Hüseynin Kərbəlasından neynirlər? İstifadə edirlər. Öğün gecə mən təsadüfən bir dənə, təsadüfən deyəndə elə arada baxaram da belə də, indi filmə baxırdım, türk filmlərindən, seriallarından biridir. Adını da deyim, qoy, lap gedib baxın. Ekip 1, orada bir nəfər qəhrəmanlardan biri şəhid olmuşdu ki, onların da ən yüksək şəhidi vətən yolundadır da. Orada İmam Hüseyn əleyhissalamın, yəni bir dənə surudur və deyək nəğmə, bir elə bil matəm musiqisi qoymuşdular, oxuyurdular, məhərrəm gəldi, Hüseyn əzası başladı, bunu özdə belə də bir haradasa bir 4-5 dəqiqə. Bir dənə də seriyanın içərisində 4-5 dəqiqə nəyəsə yer vermək, əsl qəhrəmanın dəfni 5 dəqiqə çəkmədi orada bu miqdar. Baxın, görün, hətta filmini gözəlləşdirməkdən ötürü, filmini qiymətləndirməkdən ötürü, tamaşası cəzb eləməkdən də ötürü, görsən İmam Hüseyni hər yerdə işləyir. Allah rəhmət eləsin ağa Möhsümü. O bir dənə ateist ona deyib ki, nə Hüseyn salıbsanı? Deyib, sən ateistsən, deyəsən, deyib, hə. Deyib, bax, mən də molluyam. Deyib, nə olsun? Deyib, sən o İmam Hüseynin əleyhinə yazırsan, pozursan, danışırsan, sənə maaş verirlər, dedi, hə. Deyib, mən də gecə gündüz İmam Hüseyin əleyhissalamı təbliğ edirəm, mənə də cəmaat pul verir. Bax, Hüseyin belə kişidir, dostunda yedizdirir, düşmənin də yedizdirir. Ay məlum, varındır sənin belənçi, heç kişi yox, belə bir arvad varındır, dostunda düşmənin də onun hesabına yesin. Ona görə bilirsiniz necədir? Hətta o ki deyir, ha, heç nə olmaz, məhərrəmi də toy deyə bilərsin. Sən bir yoxla hələ bir elə. Görüm, gedib çıxacaqsan o məqama, ya çıxa bilməyəcəksən. Çox adamlar olub. Bu, bəzi adamlar, xüsusən də demokratiya, üzü qara demokratiya dövründə bir dəstə çıxdı. Elə bu Bakının özündə olub. Xüsusən Aşura gününə toy saldılar. Kamaz gəldi, bellərində çəkdi, Ruçnoya bir dəfə də fırlandı. İndi çoxu da deyirək ki, təsadüfəndir də. Yox, şürürsən, təsadüf hesab elə. Sən təsadüf elə, eybi yox. Sən elə bu təsadüfləri yığ üst-üstə, inşallah. Qiyamətdə o kamaz şoförü gələcək, görək nətər şəhadət verəcək, deyəcək, nətər oldu, belə bu, mən sənin üstünə çıxdım. Bunu praktiki biz gözümüzlə görmüşük. Hiss eləmişik. Bu hadisələr bizim gözümüzün qabağında baş verir. Amma bunların hamısı bir yana, hamısı qalsın bir tərəfə. Görürsən, bayaq dediyim kimi, hamı öz dükkanını işlətməkdən də ötürü hətta bundan nə edir? İstifadə edir. Və bu yandan da bizim möhtəbər hədislərimiz var, möhtəbər rivayətlərimiz var, əlimizdə əsaslarımız var. O adamları Peyğəmbərimiz Həzrəti Muhammed sallallahu aleyhi və aleyhi və səlləm müsəlman hesab eləmir. Bunu deyəsən, ey xoş, çox deyir. Müsəl düzəlmir. Adam düzəlir ki, mikrofonda düzəlsin. Müsəlman hesab eləmir. Müxtəlif yerlərdə cürbəcür hədislər, müxtəlif ibarətlərlə. Baxın, elə bil bir dənə hədisdir. Onu cürbəcür səhabələr və adamlar nəql eləyib. Elə bir dənə hədis. Bir də var, yox. Elə çoxlu müxtəlif səhabələr, müxtəlif ravilər rəvayət eləyiblər. Hədislər də tək bir formada yox. Müxtəlif ibarətlərlə məzmunları eyni. Müxtəlif ibarətlərlə məzmunları eyni ki, Həzrəti Peyğəmbər buyurur, kim mənim və mənim ailəmin sevincli günündə sevinməsə, qəmli günündə də qəmgin olmasa, fəleysə bi muslimin, fəleysə minna, bizdən deyil və müsəlman deyil. Nə qədər hədis istəsəz əhl-i sünni və əhl-i şiə mənbəyində tapa bilərsiniz. İstədiyiniz qədər ha. İnanın ki, bəlkə bizim İslamda ən önəmli olan məsələlərdə bu barədə olan hədislərin 50% qədər də hədisi yoxdur.
Hansı ki, məsələn, onu biz İslamda ən önəmli məsələ hesab edirik. Onun barəsində 5 dənə rivayət varımızsa və bu danışdığımız mövzunun barəsində 20 dənə rivayət var, 30 dənə rivayət var. Hamısı da səhih rivayətlərdir. Və fəriqeynin hər ikisi səhabədən, hətta bəzisi var 20 dənə səhabədən. 25 dənə səhabədən nəql eləyiblər ki, Həzrət Peyğəmbərdən eşitdi ki, dedi, kim bizim qəmli günümüzdə qəmgin olmasa, bizim şad günümüzdə sevinməsə, belə də var, kim öz oğlunun toyunda mənim oğlumun şad günündən çox sevinsə, kim öz oğlunun matəmində mənim oğlumun matəmindən çox qəmgin olsa, bu ibarətlərlə müxtəlif formalarda fəleysə bi müslim, fəleysə minna. Müsəlman döyür və bizdən döyür. Müsəlman döyür və bizdən döyür. Bu da bizim dəlillərimiz və rivayətlərimiz. Elə? İndi biri deyir ki, əşi 124 min peyğəmbər var, bəs elə bunun hamısını biz onda toyuna vaxt edəcəyik. Bu da birisi nədir? Elə belə də o zatın yavaş-yavaş neynəməlidir, bir formada bir uza verməlidir. Əvvələn, bizim cəmi 26-27 dənə peyğəmbər adı çəkilir Quran-ı Kərimdə. Elə, onların da bir dənə Həzrəti İsa'nın doğum günün bilirik. Bu bir. Yəni, fakt büyünlər hələ reallıq budur. Birdən hələ o da olsaydı, İslamın ona da bir cavabı olacaqdı. Dinin ona da bir dənə cavabı olacaqdı. Elə, odur ki, Allah rəhmət eləsin Füzulünü, bu divardakı yazılar hamısı onundur da, deyir, mahi mühərrəm oldu, müsərrət həram idi. Mühərrəm aya gəldi, şadlıq haramdır. Matəm bu ayda şəriətə bir ehtiram idi. Bu ayda matəm şəriətə bir dənə ehtiram idi. Çox böyük deyil, bəsir Füzuli. Onu ki, mən deyirəm budur, siz elə bilirsiniz də, məsələn, bu molla da Füzulidən danışırsınız, yüngül sözdür. Ağır bir dənə sözdür. Çox ağır bir dənə sözdür. Ağırlığını da deyəcəm. Belə zahirən mənası başa düşüldü də, bu ayda matəm saxlamaq şəriətə bir ehtiram idi. Şəriət nədir orada Füzulun nəzərində? Şəriət nədir Füzulun nəzərində? Sabirin bir dənə şeirin deyim, başa düş şəriət nədir? Sabir deyir, İslamımızı etməliyik beyləmi ehya, imanımızı qılmalıyıq beyləmi ifa. İslam o deyilmi ki, cigər quşeyi zəhra, baş verdi yolunda suzalqan arasında. Sabir deyir, İslam kimdir? İmam Hüseyin, o susuz alqan, başı kəsilən var ha, İslam elə o özüdür. İslam o deyilmi ki, cigər quşeyi zəhra baş verdi yolunda susuz. Həmin o xanım Zəhranın cigər parəsi deyilə İslam. Füzulidə burada nə deyir? Matəm bu ayda şəriətə bir ehtiram idi. Yəni şəriət elə İmam Hüseyin əleyhissalam özüdür. İmam Hüseynə bir ehtiramdır. Dinlə, şəriətlə, İslamla İmam Hüseyn əleyhissalam ayrılığı yoxdur. Bunu keçən dəfələrdən danışmışıq da. Bu bizim əqidəmizdə özdə, əlimizdə də buna istənilən qədər nə varımızdır? Dəlil və sübut varımızdır. İstənilən qədər dəlil və sübut varımızdır. İmam Hüseyn əleyhissalam kimin yerində oturmuşdu? Peyğəmbərin yerində oturmuşdu. Yahudi gəldi, soruşdu ki, ya Rasulallah, sənin canişinlərin kimdir? Müxtəlif rivayətlər varımızdır, müxtəlif formada. Ki, Əliyyü, Vəl-Həsəni, Vəl-Hüseyn və Tisətl-Məsumi min zürriyyətl-Hüseyn. Sonra nə Yahudi gəldi, soruşdu, dedi, ya Rasulallah, onu bilirdim. Ondan sonra İmam Hüseyindən sonra demişdi, 9 dənə də İmam Hüseyinin övladı, başladı bir dənə neynəməkdir ya? Adların çəkməyə. Axırda dedim ki, axırda da buyurdu ki, hum xəlifəti və vəsiyyi. Ki, bunu da bilirsiniz ki, Həzrət Peyğəmbər dedi, ya Ali, səndən sonra, məndən sonra sənin nisbətin eyni ilə Harunla Musanın nisbətin. Amma məndən sonra bir dənə Peyğəmbər yoxdur. O da Allah göndərmədi də Peyğəmbəri. Qutardı Peyğəmbərlik, o Peyğəmbərin işi tamam oldu, o cəhətdəndir. Ha? İmam Hüseyin əleyhissalam Peyğəmbərin yerində oturmuşdu. Allah Teala da keçən dəfə elə bu bəhsimizdəki oxumaq istəyirdi ki, Qur'an-ı Kerimdə nəyir? Qur'an-ı Kerimdə deyir ki, Peyğəmbər nədən ötürü gəlmişdi? Və siz ona qarşı nəyin əməlisiniz? Bax, ayəni oxuyayım, tamam eləyirəm. Vaxtımıza da qalıb bir 15 dəqiqə.
Deyəsən, Roza xanımız da gəlmədi, elə inşallah bu ayəni oxuyum, keçək elə birbaşa ehsana. Əlləzinə yəttəbunə, Ərraf surəsi 157-ci ayə. Ərraf surəsi 157-ci ayə. Keçən dəfə ayədən biraz oxuduq, qalanı qaldı. Əlləzinə, tüm bu ayənin sözü çoxdur. Mən istəyirdim, gözlər uzaydın inşallah. Mən istəyirdim, sənin gözləyirikcə, qardaş. Mən istəyirdim, bu ayəni saxlayan bu elə bir iki mənbərri idi. Amma da elə axırın danışın bunun. Ki, keçən dəfə də biraz izah eləmişdik. Onlar ki, tabi olurlar nəbiyyü ümmiyyə, Allah da, mənə baxın, indi o çıxacaq, oturacaq burada, hamız baxacaq, saat yarım onu. Mənim növbəmdir, niyə ədalətsiz edirsin, mənə bax. Mən də istəyirəm, mənə baxsınlar da. Elədir. Əlləzinə yəttəbuunə nəbiyyəl ümmiyyəl əlləzi yəcidunəxu məktubən indəhan fit-tovrati vəl-incil. Allah Tala Ərafın 157-ci ayəsində bizə deyir ki, ay cəmat, sizin içərizdən indi kim nə eləyəcək özü bilər. Amma olar ki, o nəbiyyü ümmiyyə tabi olalar. Özdə o nəbiyyü ümmi, keçən dəfə izah elədim, yəni məktəbdə oxumayıb, amma alim olan bir şəxs. Ümmi ona deyirlər də məktəb görməyən. Onlar ki, nəbiyyü ümmiyə tabi olsalar, kimdir ya Rəsulallah nəbiyyü ümmi? Allah o qədə bilir, o qədə bilir, o qədə bilir. Bilirsən, nə qədə bilir? Bilir ki, bu ayə müxatəb olacaq müsəlmanlara, Məsihi bu yəndən deyəcək, yaşı Quran müsəlmana gəlib. Yahudi o yəndən deyəcək, bizim Tovratımız var, Quran müsəlmana gəlib. O sizə xitabdır, bizə xitabdır. Allah Taala ilə ikinci kəlməsində deyib ki, yəcidunəhu məktubən indəhan fit Tovratı vəlincil. Məsihi, Yahudi, ayna bir yana qaçma ona. O sizin Tovratda da yazılıb, sizin İncildə də yazılıb. Və bunlar da qaçmaq yeri yoxdur. Sizin Tovratda da yazılıb və sizin İncildə də yazılıb. Bax, o sizin Tovratda və sizin İncildə yazılan nəbiyyi ümmiyə kim tabi olsa, Allah niyə tabi olmalıyıq biz ona? Niyə biz ona tabi olmalıyıq? Pərvərdigar, axı, sən bizim fitrətimizdə özüvə tabi olmaq məhəbbətin qoymuşsan. Bir dənə söz deyim, Allah önləri qardaşlara da deyirdim. O insan ki, fitrəti var, insanın fitrəti yarananda tohidə, təkallahçılığa uyğun qurulub. Kiməsə Peyğəmbərə, imama filana tabi olmağa uyğun qurulmayıb. Yəni, məxluqa tabi olmağa uyğun qurulmayıb. Tək tohidə Allaha, tək Allaha tabi olmağa qurulub. Allah adamın için yığanda, motorun yığanda elə qurub ki, bu adam fitrətən ancaq Allaha tanıyıb, tapa bilər. Və Peyğəmbər imam. Hə, bəzi o ora çatandan sonra qayıdıb aşağı baxsa, düzgün çatsa, orada ələ gətirdiyi nurdan, işıqdan aşağıda bəzi şeyləri də neynəyə bilər? Yəni, ətrafda bəzi şeyləri də tapa bilər. Ki, özü görə bilər ki, mən gedə bilmirəm, amma getməliyəm. Ola bilər Allah Taala mənə kimisə köməkçi qərar versin, fırransın, tapsın Peyğəmbəri. Amma əsl həqiqətdə o fitrətimiz, motorumuz yığılıb Allahı tanımağa. Bildiniz? Bu ki, Peyğəmbərə tabi ol, imama tabi ol, bu sözə tabi ol, bu sözə tabi ol, bu qərardadidir. Müqavilə yolu inandı. Allah Taala deyib ki, İn kuntum tuhubbunallaha fəttəbiunu yuhbubkumullah. Əgər Allahı sevirsinizsə, bəli, sevirik. Onda siz sevdiniz yaxşı. İstəyirsiniz mən də sevim sizi? Hə, istəyirik Allah. Biz sevirik, gərək sən də sevəsən də. Sən sevməsən, bizim sevgimizin nə əlaqəsi var? Leyli Məcnunundan ötürü dəli oldu, əşkisi olmasa bunun dəlliyinə nə verərlər? Elə deyir, gərək qarşılıqlı olsun, deyir, onun dastanı olmazdı ki. Elə deyir. Hə? İndi gərək sən də sevəsən bizi. Deyir, istəyirsiniz mən də sevəm, mən Peyğəmbərimə tabi olum.
Fəttəbi onu yuhbibkum Allah. Ya Peyğəmbər, denən sənə tabi olsunlar, mən qərardadıdır, qərardadıdır. Müqabilə yolu ilə də elədir. Baxın, elə o birisi də elədir. Bu da ayrı bəhsdə gəldi, bunu da ərz elədim xidmət üzə. Bu, Allah Taala deyir ki, bax, o Peyğəmbərə kim tabi olsa, o Peyğəmbər ki, onu Toratda təsdiq eləyir, İncildə təsdiq eləyir. İndi deyir Allah, yaxşı, deyir səni tabi olaq. Biz niyə görə bu Peyğəmbərə tabi olmalıyıq? Qərardadı buna görədir. Allah deyir, bax buna görə. Yəmuruhum bilmə'ruf və yənhahum ənil münkər. Ona görə bu Peyğəmbərə tabi olmalısınız ki, o Peyğəmbər sizi yaxşılığa çağıracaq və sizi pislikdən uzaqlaşdıracaq. Məlum, əmri bir məruf və nəhyəz münkər. Birinci, buna görə siz Peyğəmbərə tabi olmalısınız. İkinci, və yuhillü ləhumut təyyibat. Paçları sizə gəlib halal elan edəcək. Deyəcək ki, bunlar paçlardır, bunları yiyə bilərsiniz. Elə. Və yuhərrimu əleyhimul xəbais. İnsan hardan bilərdi? İnsanla inəyi bir-birindən fərqləndirən təşrii cəhətdə nədir? Təkvini cəhətdə şuurdur. Təkvini cəhətdə şuurdur. Təşrii cəhətdə Peyğəmbərdir. Baxın, insanın əgər tək şuuru ilə insan halalı haramdan ayrə bilər, əslən o. Görsən, insan nə bilsin ki, doğuşan əti haramdır, ceyran əti halaldır. Şuur onu insana öyrədə bilir? Yox. Deyib, bəzi doğuşan var, ceyrandan da göyçəkdir. Elə? Elədir, elədir. Bizdə doğuşanlar çoxdur müxtəlif cürə. Amma belə o dədə-baba doğuşandan gedir də söhbət. Baxar deyər ki, bax bu bundan balaca, əti də qəşək, quzunun əti qoyunun ətindən yaxşı olur da. Bu bundan göyçək, bu bundan yaraşıqlı. Elə bu doğuşanı yeyim də, bu boyda maralı yeyincədir məsələn. Tutub kəsəndə də boynunuzu gözümə girir. Elədir. İnsanın şuuruna qalanda, insan fitrətən, şuurən, xasiyyətən gözəlliyə üstünlük vermir. Harada gözəl heyvan tapsaydı, onu yiyəcəkdir. Tovuz quşu haramdır yemək, elədir. Düz deyirəm də, haramdır. Baxanda biz ördəyi yeyirik, üstündə bu qalınlıqda sadırı var. Onu yiyincə deyirə, tovuz quşunun elə o yar yaraşığı, onu gedib yiyirik də. Ağla qalanda bu cürədir. Amma o ki, insanın xörəyin, heyvanın xörəyindən ayırsın, ona biz Peyğəmbərə imama borcluyuq. Və yuhərrimu əleyhimul xəbais. Xəbis yəni nəcis, xəbis yəni pis, xəbis yəni haram. Bu şeyləri gəlsin, sizə elan eləsin ki, bu şeyləri siz yemin. Peyğəmbərə buna görə tabi olmalısın. Və yəzəu ənhum israhum və əqlaləlləti qanət əleyhim. Və Peyğəmbərin bir vəzifəsi də buydu ki, o zincirlər var ha, sizin boyunlarınızda, bizim boyunlarımızda. Və o ağırlıqlar var ha, sizin boynunuzda, belinizdə və bizim boynumuzda, belimizdə. Ağırlıq. Hətta Peyğəmbərin özündə əlləzi ən qəzə zəhərək və rəfə ənalətəzi vizrək. Allah Peyğəmbərə deyir, biz səni məbus elədik, ələm yəzitəkə, ələm nəşrəhləkə sədrəkdə deyir də, sonra da gəlir, ələm yəzitəkə yətimən fə ava, səni yetim döyürdün, biz becərtmədik, fəvəcədəkə zalilən fə hədâ, sən deyilə, ardı adamlar kimi ola bilərdin də, biz səni təlim elədik, gətirdik. Fəzə də ailən fəğnə, heç nəyən yox idi, biz səni elə elədik ki, heç nə qazandın, nə ticarət elədin, nə alver elədin, nə əkdin, nə biçdin, bitkə çörək lazım idi sənə, biz də sən o çörəyi verdin, qəni elədik səni, qəni elədik səni. Elə və bir orada da, sonra da qayda edir ki, vəvəzəna ənkə vizrək, belində olan ağırlığı götürdük. Hansı ağırlıq? Əlləzi ənqəzə zəhrək. O ağırlığı ki, belüyü sındırırdı. Bunu Allah Peyğəmbərə deyir. İndi bizə də deyir ki, və yəzəu ənhum israhum və ləqlaləlləti qanət əleyhim. Elə Allah Taala deyir, Peyğəmbər gəlib, ona görə tabi olmalısınız ki, gəlib sizin o belüzdə olan, belüzü sındıran ağırlıqları, yükləri götürməkdən ötürü gəlib və o zəncirlər ki, vardı, əqlaləti qanət əleyhim, o zəncirlər ki, sizin boyunlarınızda və qollarınızda idi, o zəncirləri qırmaqdan ötürü gəlib. Buna görə siz Peyğəmbərə tabi olmalısınız, Allah Taala deyir.
aldıysan o sözü, o nuru saxlayın gələn dəfə inşallah. Ya indi sabah axşamda, birisi gün axşamda danışarıq, ya gələn cümədə. Amma bu miqdar istəyirdim deyəm ki, İmam Hüseyn əleyhissalam peyğəmbərin yerində oturub, İmam Hüseyn əleyhissalam gəlib bizim belimizdə olan ağırlığı götürməyə, bizim qollarımızda olan zəncirləri qırmağa, boynumuzda olan zəncirləri qırmağa. Onun matəmində toy eləmək olar. Onun müsibətli günlərində şadlıq keçirtmək olar. Bu gəldi sənin zənciri, qəhrəmanlar görmüşsünüz ən azı filmlərdə. Verirəm sözü Kərbəlaya. O da inşallah çox yormayacaq. Siz elə bir zikri müsibət oxuyacaq. Mərsə inşallah tamam eləyəcək. Ehsandakı soymasın. Qəhrəmanlar, görsən, qəhrəmanlar özlərin qurban verir. Axır güllə dəyir, məsələn, biri özün atır maşının altından, 2 yaşında, 3 yaşında, 5 yaşında bir dənə uşağı çıxardır, özü qalır maşının altında. Ağılla durub, baxsa onu deyəcəklər, axmaq adamdır. Niyə? O 2 yaşında uşaq idi, da elə deyir. Heç bilmirdi dünyanın ləzzəti nədir, tabuna da bağlansın, ya arzular da olsun. Nə yetimi var idi, nə arvadı var idi, nə uşağı var idi, nə borcu var idi, nə xərci var idi. Özdə uçub, gedəcək də ara, 5-də. Amma sənin borcun var, banca, mənə, ona, yasını oxuturmalsan, kəbin kəstirməlsən, arvad səni gözləyir, uşaq səni gözləyir, qız ceyiz istəyir, oğlan nə istəyir. Bunların hamısını sən eləməliydin, özü day, belə də 40 yaşın da var idi da, sən gərək də qalın. Belə baxanda ağıl təqribən belədir. Amma ağla bir balaca, bir bəzi məsələləri yedizdirəndən sonra görürsən, yox, elə o həyata məhəbbəti olan insan, yaşayışa məhəbbəti olan insana fərq eləməz 2 yaş olsun, 6 ay olsun, ya 80 yaş olsun. Elə gərək insan neynəsin? Özün qurban versin bir nəfəri yaşatmaqdan ötürü. Və mən əhyə əhədən, fəkəənnəmə əhyə nasa cəmiyyə. Kim özdə bir nəfəri yaşatsa, elə bil ki, bütün dünyanın hamısını dirildir. Baxın, o qəhrəmanlardan da çox üstün olaraq İmam Hüseyn əleyhissalam axır özün qurban verdi ta bu zəncirlər hamısı. Elə bil, axırıncı paxlaları aça-aça da özü getdi. Baxın, indi buna, bu qəhrəmana, bu qəhrəmana matəm günlərində ehtiramsızlıq eləyib toy eləmək olar, ya ona bizim kimi münasibət bəsləmək olmaz. Mən axşam qardaşları bu biraz danladım o mövzuda, bir başqa yerdə məsciddən sonra məclis vardı. İstəmirəm o bayanı da. Amma inanın Allaha, elə Əli əleyhissalama bir dəstə gəldi dedi, qoy deyinim axırda, bir kəlmə tamam eləyirəm. O nur məsələsi ki var ayanın axırda, onu da danışacağım ki, elə İmam Hüseyn əleyhissalamla əlaqəlidir inşallah. Əli əleyhissalama bir dəstə gəldi, salam verdilər. Əli əleyhissalama aldılar Əli əleyhissalam ətrafın. Salam əleyküm, əleyküm salam. Xoş gəlibsiniz, necəsiniz, nə var, nə yox. Samolyotla gəldiniz, qatarla gəldiniz, yerlə, göylə. Axır hal-əhvaldan sonra siz kimsiniz? Bilirsiniz də, özlərini təqdim edən adamlara da Əli əleyhissalamın əcib qərib cavabları var. Bir dəstə soruşur ki, soruşur, siz kimsiniz oturubsunuz bu qapının ağzında? Deyir, mütəvəkkilun, Allaha təvəkkül edənlər. Deyir, təvəkkülünüzün meyarı nədir? Deyir, tapanda yeriyik, tapayanda şükür eləyirik. Həzrət gülür, ya Əli, yenə niyə gülün? Deyir, o bizim itlərimizin xasiyyətidir. O bizim itlərimizin xasiyyətidir. Təvəkkül, mütəvəkkilə bax, ha. Dedi, o bizim itlərimizin xasiyyətidir. Qabağına sümük atanda yeyir, atmayanda da lal dinməz, oturur, heç çürmür. İtin də təşəkkürü odur da, otursun evyəsinin qulağından gələməsin. Bən necə olar təvəkkül? Dedi, aşır, siz ara təvəkkül alın. Bunlar da gəldi əleyhissalamdan, hal əhval tutandan sonra əzər soruşdu, siz kimsiniz? Dedi, nəhnu şiətuk. Özə demədilər, biz sənin şiələrindənik. Nəhnu şiətük. Ya Əli, biz sənin şiyönük. Belə çıxdı ki, elə bir nömrəli şiələr bulardı. Həzrət buyurdu ki, dedi, bu sözü da işlətməyin. Deyin ki, səni istəyirik, səni sevirik, səninlə olmaq istəyirik, sənin şiyi olmaq, şiyön olmaq istəyirik.
Amma o ki siz bu cür elədə, indi mən deyirəm, onu ələ eləsəlam demir. Həyasızlıqla deyirsiniz, şiir, adam gərək insafı olsun da. O məscidin qapısı açıq olanda nəyin də nəyi olsun, insafı olsun gərək, insafı olsun. Axı, mən bir dənə başa gəldi danışım, biz bir dəfə 92-ci ildə Cavad Furuğunun kasetin ki, o Cavad Furuğu ki, qari idi, Minşavi, ya bilmirəm, hansısa o qarilərdən biri Cavad Furuğunun səsini eşidəndən sonra deyib, Əbdülbasit ölməyib. 92-ci ildə Masallının, avtovağzalının yanında maşının, təşərrərin havasını yoxlatdırırdıq ki, trasa çıxırıq da yola gəlirik ki, bunun havasına baxdıraq. Orada da bir təkərçi var idi. Bu məscid uşaqları ilə salam mərkəzi vardı, amma əlməşük idi də, əlməşük. Bu təkərin havasına baxmaqdan ötürü xəstə idi. Əvvəl gedirdi, kaseti salırdı ora. O görə burada nə var? Ta o 4 dənə təkərin havasını yoxlayana qədər ona qulaq assın. Amma bəzi yerdə yaxşı xasiyyəti var imiş də bunun. O da gəldi, ha filan kəs, bu havalara bax, əvvəl açdı, o kaseti saldı, qədim də o kasetin yarısı girirdi, magnetofona yarısı qalırdı söldə, o itələdi onun yarısı da getdi ora, başladı Cavad Furuğu həm surəsinin o bir nəfəsə oxuduğu yeri oxuyur. Bu avtovağzaldan səs də çox idi. Şofir, zavqar, silessar, matarist, nəmsi masşik, nə, hamısı, bir 30 adam yığışdı bura. Doğrudan da bu qoçaq Allah saxlamış oxuyur səhər-səhər, hələ zihinlər təzə, evdən də çıxanda arvad uşaq da yatıb buna heç zakasiyyat da verməyib, hələ arxandı ki, evə büyün zakası olmayacaq, heç kimlə də yolda yatda da üzdəşib, hamının zihini təzə, qəşəng bu oxuyur, hamı durub. İnan ki, neçə nəfərə dedilər ki, 10 dəqiqədə gecikirsən, ha, çıxmalısan da, hələ marşrut yad işləyirdi onda, hamı qulaq asır. Bu oyunda gördük ki, o tərəfdən bir tərəf bir nəfər gəlir. Elə cəmaat o yana bir yana aşır belə də çəkilir, bir nəfəri buraxırlar. Biz də durmuşuq. Düzü mən utandığımdan nə demirəm, maşın mənimdir, nə də o çəkilmişəm, bu uşaqlar cavab verir. Biri gəldi, qayıtdı ki, nə inir o? Dedilər, ay, filancas, Quran oxuyur. Gördüm, belə bu iki nəfərdən tutub diyanım. Hə, o sonra bildim. Dedilər, keyfliymiş, dedim, bunun keyfinin başına, onun keyfi belədirsə, pis sünnətlər olacaq. Dedilər, dedi, kimdir? Dedilər, Azərbaycanlıdır, məsələn, İranlıdır, İraqlıdır, Ərəbistanlıdır. İndi bir əlim bıraxıb, bir əlim bıraxıb, bir əli ilə güclə tutub, ha, ki, bir əli ilə danışmaq istəyir, əlin yerləmək istəyir. Qayıtdı ki, onlar heç vaxt bizim kimi müsəlman ola bilməz. Ayaq üstə dura bilmirdi. Var yoxunun payına düşənin hamısın bu içib gəlmişdi ora səhər-səhər. Deyirdi, o heç vaxt onlar bizim kimi müsəlman ola bilməz. Bu təsəvvür eləyin. Bu misal düzdür, əstəğfurullah, əlauzu billah. Mən istəmirəm möminlərlə onu müqayisə eləyəm. Amma inanın Allaha ki, o misalı demək də qəsdim oldu ki, bəzən biz gərək, məsələn, o adamın yerinə mən utandım. Mən bəzən özümü elə şiə kimi qələmə verirəm, məni tanıyanlar utanır. Bunlar da Əli əleyhissalama gəlib, elə dedilər ki, biz sənin şiələrini, ya Əli, Əli əleyhissalamda da keçəcəyi yox idi. Həzrət Peyğəmbər demiş ki, innəhu xəşinun fizatillah qeyri mudahinin. Dedi, deyən onu. Deyin ki, əlini sevmək istəyirik, əlinin dost olmaq istəyirik, əlinin şiəsi olmaq istəyirik. Əlinin belə şiəsi olmaz. Əlinin belə şiəsi olmaz ki. Ona görə vallah və billah nə sizi müttəhəm eləmək istəmirəm. Elə sizdən hamızdan az namaz qılan mənəm, az oruç tutan mənəm, az xidmət eləyən mənəm. Amma inanın ki, o Hüseyn ki var, Kərbəlada şəhid olub, o Hüseyn elə bir məqama malikdir və elə bir məqamdadır. Yer üzündə də görürsünüz ki, bizdən başqa Hüseyn deyən deyir, yoxdur. Hə? Amma biz o İmam Hüseyn əleyhissalamı nə eləmirik? Yaxşı tanımırıq. Yaxşı tanımırıq. Nə başınızı ağrıdım, bunu demək istəyirdim ki, gəlin İmam Hüseyn əleyhissalamı tanıyaq onu. Gəlin İmam Hüseyn əleyhissalamı öyrənəyim. Gəlin şiyə olmaq istəyəyün. Gəlin şiyə olmaq istəyəyün.
Hələ olacam, mən olmayacam, işim yox. Heç olmasa fikirə düşün. Həzrəti Peyğəmbər gedirdi, bir nəfər oturmuşdu, salam vermədi. Qaydanda ona salam verdi. Dedilər, ya Rəsulallah, niyə gedəndə Həzrəti Peyğəmbərin beşər adamdan çox acığı gələrdi? Dedi, niyə buna gedəndə salam verməmişdin? Dedi, beşər adamdan Allahın acığı gələr. Bir adam otura, heç işlə məşğul olmaya. Dedilər, ya Rəsulallah, gələndə də oturmuş da, nə oldu salam verdin? Dedi, yerdən bir dənə çöp götürüb, yeri qurtdalayırdı. Yerdən bir dənə çöp götürüb, belə qumun üstündə belə eləyirdi. O vadar elədi ki, mən ona yəni nəsə eləmək fikrinə düşüb. İnanın Allaha, əgər biz şiə olmaq fikrinə düşsəydə yenə böyük məqamdıq və bu mərhələdən çox qabağa getmiş bir mərhələ qazanmış olarıq. Bu günlərdə də ki, xüsusən yeri var da, inşallah Allah bizi həqiqi Hüseynçi qərar versin.